Ölümə ən çox səbəb olan problemdən danışacağıq. Ürək damar xəstəlikləri, niyə yaranır, səbəb olan bütün faktorları bircə-bircə deyəcəyik. Qonağımız yüksək ixtisaslı ürək damar cərrahı, Modern Hospitalın mütəxəssisi Arzu Məmmədov olacaq. Verişimizin mövzusu atar damar, yəni arteriyalar və toplar damar, yəni venalar xəstəlikləri və onların nəticəsində yaranan xoralar və onların müalicəsi haqqında danışacağıq. Bəs damarların tıxanmasına, tutulmasına nələr səbəb olur? Duzlu yeməklər, çorabalar buna gətirib çıxara bilərmi? Hamısını müzakirə edəcəyik.